Hər vaxtınız xeyir. Amerikan səsinin efirində Fərid Ordiyevdir. Günün əsas xəbərləri. Xocalı faciəsindən 29 il keçir. ABŞ Suriyada İranın dəstəklədiyi silahlı qruplara hava zərbəsi endirib. Birləşmiş Ştatlar və Avropa İttifaqı Qırımın Ukraynaya məxsus olduğunu bir daha təsdiqləyib. İndi isə daha ətraflı. Fevralın 26-sında Azərbaycanda Xocalı faciəsinin 29-cu il dönümü qeyd olunur. COVID-19 səbəbindən Xocalı qurbanlarının faciəsini əks etdirən ana fəryad abidəsini ziyarət bu il bir qədər fərqli olub. Fevralın 26-sında Azərbaycanda Xocalı faciəsinin 29-cu il dönümü qeyd edilir. Azərbaycan Prezidenti, hökumət üzvləri, deputatlar, diplomatik korpusların rəhbərləri, 10 minlərlə insan Bakının Xətai rayonunda Xocalı qurbanlarının faciəsini əks etdirən ana fəryadı abidəsini ziyarət edib. Koronavirus pandemiyası səbəbindən ictimaiyyətin ana fəryadı abidəsini ziyarəti bu il əvvəlki illərdən fərqli olub. İnsanlar infeksiyaya yoluxmamaq üçün tibbi maskalardan istifadə edib. Ziyarətçilər sosial məsafəni qorumağa və 5 nəfərlik qrup halında hərəkət etməyə çağırılıb. O cürə almışlar. Biz də istəyərdik Şuşa alınan kimi, o biri yerlərimiz alınan kimi, o torpaq da bizə elə alınıb veriləydi. Yəni orada bizim şəhidlərimizin qanı tökülür. Evlər, ev var ki, bir ailə qalmayıb, bir uşaq qalmayıb, evlər viran qalıb, insanlar belə bizi kimi atasız qalıb, anasız qalıb, yetim qalıb. Biz istəyirik ki, o Xocalını bizə necə ki, erməni bizim əlimizdən alıb, o cürə də bizə geri qaytarılsın. Biz orada gedək, yaşayaq, yenə əvvəlki kimi əkək, becərək, həyatımızı yaşayaq. Uşaqlarımızı böyüdək. Biz görmədiksə, bizim nəvələrimiz görsün. Bizdən böyüyən övladlarımız görsün o gözəl günləri. Valla, hər il o hissi keçirdirik ki, bu abidə Xocalıda qoyulsun. Bu abidəyə orada biz gedək, orada ziyarət eləyək. Unutmayaq, unutturmayaq. Biz övladlarımıza elə vəsiyyət eləyək ki, onlar da gələcək nəsillərə ötürsünlər. Heç kim unutmasın Xocalını. Necə ki, biz yanırıq. Bu gecə sabaha qədər biz yatmamışıq. Atamızın, anamızın, qohumumuzun, əqrəbəmizin dərdini çəkmişik. Bizim övladlarımız da elə çəksin o dərdi. Heç kimə unutturmasın, unudulmasın. Xocalı faciəsi heç kim unutmasın. O meşələrdə qalan körpələri, o nə bilim qızlarımız, gəldinlərimiz hamısı halə qalıb, orada ortalıqda qalıblar. Bunlar bir də yaşanmasın, yaşanmasın. Abidənin üzərində Xocalı faciəsi zamanı həyatını itirmiş insanların adları həkk olunub. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Dağlıq Qarabağın Azərbaycanlılar yaşayan ikinci böyük yaşayış məntəqəsi olan Xocalı şəhəri Rusiya ordusunun 366-cı motatıcı alayının hərbiçiləri və döyüş texnikasının fəal iştirakı ilə erməni qüvvələr tərəfindən silahlı nəzarətə götürülüb. Şəhərin ələ keçirilməsi zamanı qadınlar, uşaqlar və qocalar da daxil olmaqla çox sayda dinc insan qətlə yetirilib. Ümumilikdə 613 dinc sakin qətlə yetirilib, onların 106 nəfəri qadın, 83 nəfəri uşaq idi. Minlərlə insan müxtəlif dərəcəli əlil olub. 1275 nəfər əsir götürülüb, onlardan 150 nəfərin taleyi hələ də məlum deyil. Xocalı faciəsi barədə faktlar yerli və xarici jurnalistlər tərəfindən çəkilmiş foto və video kadrlarda əksini tapıb. Türkan Bəşir, Amerikanın səsi üçün. Fevralın 26-sında Bakı Ağır Cinayətlər Məhkəməsində AXCP sədri Əli Kərimlinin mühafizəçisi Niyaməddin Əhmədovun işi üzrə hazırlıq icrası keçirilib. O özünü təqsirli bilmədiyini deyib. 26 fevral Bakı Ağır Cinayətlər Məhkəməsində AXCP sədri Əli Kərimlinin mühafizəçisi Niyaməddin Əhmədovun işi üzrə hazırlıq iclası keçirilib. Niyaməddin Əhmədov özünü təqsirli bilmədiyini deyib. Niyaməddin Əhmədov ötən ilin aprel ayında karantin qaydalarını pozma ittihamı ilə saxlanılıb. Ona 30 sutka inzibati həbs cəzası kəsilib. Bu cəza başa çatandan sonra ona qarşı cinayət məcəlləsinin 114.1 terrorçuluq maliyyələşdirmə maddəsi ilə ittiham irəli sürülüb. Bu maddədə 10 ildən 14 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Bugün Niyaməddin Əhmədovun ittiham olunduğu cinayət işinə bağlı hazırlıq iclası idi. Mən sadəcə dünən məlumat bildiyimə görə, aldığıma görə, məhkəmə hələ tam hazır olmadığıma görə məhkəmənin təxirə salmasını xahiş etdim və məhkəmə 3 mart saat 11-ə qədər təxirə salınıb, hazırlıq icrası təxirə salınıb.
Niyamədin bəy gördüm uşaq atasına möhkəmdir, dostlara salam söylədi, adamı qızıl-qırmızı şəhriyiblər, təmiz, vicdanlı bir insandır, onu şəhriyənlər utansınlar və hazırlaşsınlar ki, yaxın gələcəkdə onu şərlədiklərinə görə, digər sus insanları şərlədiklərinə görə cavab verəcəklər. Mən ümidliyəm ki, bu sonsuzluğa qədər davam edə bilməz ki, bunlar kimi istəyirlər, həbs edirlər, işgəncə verirlər, proseslər sona yaxınlaşır. Azərbaycan Xalq Cəbhəsi Partiyası Niyaməddin Əhmədovun həbsini siyasi hesab edir. Cümə axşamı ABŞ ordusu Suriyanın şərqində İranın dəstəklədiyi silahlı qruplaşmalara məxsus obyektlərə hava zərbələri endirib. Bu barədə təlimat Prezident Joe Biden tərəfindən verilib. Hava zərbələrinin əhatə dairəsinin kiçik olduğu potensial olaraq eskalasiya riskini aşağı salmaq məqsədi daşıdığı xəbər verilir. Bidenin ən azından hələlik təkcə Suriyada zərbə endirmək qərarı İraq hökumətinə 15 fevral tarixində Amerikalının ölümü ilə nəticələnmiş hücumu araşdırarkən rahat hərəkət etməyə imkan yaradır. Prezident Bidenin göstərişi ilə ABŞ hərbi qüvvələri bu axşam Suriyanın şərqindəki İranın dəstəklədiyi militant qrupların istifadə etdiyi infrastruktura qarşı hava hücumları həyata keçirib deyə Pentagonun sözçüsü John Kirby yaydığı açıqlamada bildirib. Prezident Biden Amerika və koalisiya qüvvələrinin heyətini qorumaq üçün addımlar atacaq. Eyni zamanda biz həm Suriyanın şərqində, həm də İraqda ümumi vəziyyəti sakitləşdirmək məqsədi ilə düşünülmüş addımlar atırıq deyə Kirby bildirib. O həmçinin əlavə edib ki, hava zərbələri nəticəsində sərhəd zonasında Xətayib Hizbullah və Xətayib Seyyid Əl-Şuhada da daxil olmaqla İranın dəstəklədiyi bir sıra militant qrupların istifadə etdiyi obyektlər dağıdılıb. Adını açıqlamayan bir ABŞ rəsmisinin verdiyi məlumata görə, hava zərbələri endirmək qərarı ABŞ-ın militantları cəzalandırmaq istəsə də, vəziyyətin daha böyük qarşıdurmaya çevrilməsini istəmədiyi mesajını çatdırmaq məqsədi daşıyırdı. Zərbələr nəticəsində hansı infrastrukturun dağıdıldığı və itkilərin olub-olmadığı barədə məlumat verilmir. Dünyaya baxış proqramını izləyirsiniz. Rusiyanın Kırım'ı ilhaq etməsinin 7-ci il dönümü ərəfəsində ABŞ və Avropa İttifaqı Kırım'ın Ukraynaya məxsus olduğuna dair mövqelərini bir daha təsdiq edib. ABŞ dövlət katibi Antony Blinken verdiyi açıqlamada bildirib ki, Rusiyanın Kırım'ı işğal etməsi və ələ keçirməsi müasir beynəlxalq nizama qarşı abırsız bir təhqirdir. O həmçinin əlavə edib ki, biz bu sadə həqiqəti təsdiqləyirik, Kırım Ukraynadır. Açıqlamada həmçinin bildirilir ki, ABŞ Rusiyanın Kırım'ı ilhaq etməsini heç vaxt tanımır və tanımayacaq. ABŞ Rusiyaya Kırım'ın işğalını dərhal dayandırmaq, bütün Ukraynalı siyasi məhbusları azad etmək və yarımadaya tam nəzarəti Ukraynaya qaytarmaq çağırışını təkrarlayır. ABŞ həmçinin Rusiyanı Ukraynanın şərqindəki təcavüzə son qoymağa da çağırır. Blinken bildirib ki, Rusiya Ukrayna və Kırımla bağlı kursunu dəyişdirmədiyi təqdirdə ABŞ-ın bu ölkəyə tətbiq etdiyi sanksiyalar qüvvədə qalacaq. Avropa Şurası Nazirlər Komitəsinin prezidenti, Almaniyanın Xarici İşlər Naziri Heiko Maas da Avropa İttifaqının Kırımın ilhaq edilməsinin beynəlxalq hüquqa zid olduğu fikrində qaldığını bildirib. Maas yaydığı açıqlamada bildirib ki, Avropa Şurası Ukraynanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində müstəqilliyinə, suverenliyinə və ərazi bütövlüyünə bir mənalı və sarsılmaz dəstəyini bir daha təsdiq edir. Və sonda, əczaçılıq nəhəngləri Pfizer və Moderna şirkətlərinin rəsmiləri deyir ki, onlar Birləşmiş Ştatlarda COVID-19 vaksinlərinin istehsalını sürətləndirir. Birləşmiş Ştatlarda vaksin çatışmazlığı səbəbilə COVID-19 vaksini üçün uzun növbələr yaranıb. Lakin əczaçılıq şirkətlərinin icraçıları çərşənbə axşamı Konqresə vaksin təchizatını əhəmiyyətli sayda artırdıqlarını bildiriblər. Pfizer-in baş icraçısı John Young. Biz daha çox insana daha sürətli şəkildə vaksin vurmağa ehtiyacın olduğunu dərk edirik və istehsalı artırmağa çalışırıq. Young deyib ki, şirkət istehsalı və istehsal xətlərinin sayını artırıb. As a result of these improvements, we expect to increase the number. Bunlar nəticəsində martın ortasına da həftəlik doza istehsalını 4-5 milyondan 13 milyona qədər artırmağı planlaşdırırıq. Moderna'nın prezidenti Stephen Hawke Kongresə bildirib ki, onun şirkəti də istehsalı xeyli artırıb. Biz aylıq istehsalı 2020-ci ilin sonundan bəri 2 qat artırmışıq və yenidən 2 qat artıraraq 40 milyondan çox dozaya çatdırmağı hədəfləyirik. İki şirkət yılın sonuna tək ümumilikdə 600 milyon doza vaksin istehsal etməyi planlaşdırır ki, bu da 300 milyon insana 2 doza vaksin vurmaq üçün yetərlidir. Yaxınlarda 3-cü vaksin də hazır ola bilər. Johnson & Johnson'ın hazırladığı bu vaksin tək dozadan ibarətdir və onun digərləri kimi soyuq temperaturlarda saxlanmasına ehtiyac yoxdur. Vaksin COVID-19'un ağır formasına qarşı 85% təsirlidir. John Hopkins Universitetinin vaksin üzrə eksperti William Mawson dediyinə görə, bu vaksin digərlərindən daha az təsirli olsa da, bu göstərici də yaxşıdır.
Vaksinin tək dozalı olması və soyuducu temperaturunda saxlanmalı olması bir çox ölkə üçün müsbət bir haldır. Johnson & Johnson'ın vaksini ilə bağlı cümə günü dinlənmə keçiriləcək ki, bu da onun təsdiq olunması üçün əsas addımdır. Ancaq bir çox ölkə bu vaksinləri gözləməli olacaqlar. Beynəlxalq Xilas Etmə Komitəsinin Səhiyyə Bölümünün başçısı Mesfin Tesamı deyir ki, şirkətlər istehsalı artırsalar da, yüksək gəlirli ölkələr bu il üçün vaksin təchizatının çoxuna istədiyi üçün alıblar. Bu açıqlama müsbət bir xəbər olsa da, vaksinlər yalnız 2021-ci ilin sonu və ya 2022-ci ildə aşağı gəlirli ölkələri yetəcək miqdarda istehsal olunacaq. Pfizer bu il Ümumdünya Səhiyyə Təşkilatının dəstəklədiyi və aşağı gəlirli ölkələr üçün nəzərdə tutulan COVAX təşəbbüsünə 40 milyon, Johnson & Johnson isə 100 milyon doza vaksin satıb. AstraZeneca da təşəbbüsü əlavə vaksin satacaq. Amma ekspertlər deyir ki, 7,8 milyard insana vaksin çatdırmaq üçün dünya boyu daha çox fabrikdə vaksin istehsal olunmalıdır. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.